Aha, artıq Şuşa 2 ay or. Artıq 2 gündür Şuşa ətrafında döyüşlər dayanmaq bilmir. Bu gün və dünən keçən gecə Şuşanın ətrafındakı yaşayış məntəqələrində, Şuşiyə aparan yollarda, Şuşi yaxınlığında olduqca ağır Olduqca intensiv döyüşlər davam olunub. Əgər 1992-ci ilin mayın 8-i Erməni tarixində Şuş'un azad olunması günü kimi qeyd olunubsa, Erməni tarixində bu günlər Şuş'un müdafiəsinin parlaq günü olaraq qeyd olunacaqdır. Vaxtain martanın qarşı tərəfin diversiya kəşfiyyat ayrıbölüklərinin taktik qruplarının busullarının buldurularının məhfətmə görva-gör hərbi əməliyyatları davam olunubdur.